Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Tunzali Ağayeva yenə də geyimi ilə diqqət çəkib. Bir az xəbər verir ki, xalq artisti Instagram hesabında yeni fotosunu paylaşıb. Fotoda sənətçinin dərin yarıqlı ətəyi diqqətdən yayınmayıb. İzləyiciləri onu bu geyiminə görə tənqid ediblər. Qeyd edək ki, bir müddət əvvəl də müğənni dərin sinə dekoltesi tənqidə tuş gəlmişdi. Mənim fikrimcə çox gözəl görünür, ələ yaraşır. Mən xahiş edirəm, tez-tez belə geyimlər geyin. Mən çox bəyəndim sözü gedən fotonu təqdim edirəm.